Hesab edirəm ki, yaxşı olacaqdır. Çünki cənab prezidentin məqsədi ondan ibarətdir ki, nazir vəzifələrinə, ümumiyyətlə rəhbər vəzifələrə gənc insanları, bacarıqlı insanları, güclü mütəxəssisləri, xarici dilləri bilən müasir tipli kadrlar təyin olunmalıdır və bunları da cənab prezident həyata keçirir. Bu günlərdə təyinatlar olacaqdır. Bu təyinatlarda da görəcəksiniz ki, həqiqətən də cənab prezident gənc kadrları irəli sürür və onlara böyük ehtimal göstərir.